Osmanlı Türkiyəsinin Birinci Dünya Müharibəsində məğlub tərəf olmasından sonra ölkənin bir çox yeri işğal altında qaldı. Maraşda hökmranlıq edən fransızlar ermənilərdən də istifadə edərək kütləvi qırğınlar törətdilər. Tabii ki, ermənilər sabırsızlar və ermənilər burada bir devlet kurma hayali içindələr. İngilizlərdən bunu tələb etdilər, amma İngilizlər bu tələbi yerinə getirə biləcək bir nüfus yapısının burada olmadığını, hər nə qədər ermənilərə açıq bəyan edəməsələr də, söyləməsələr də bunu görüyorlardı. 29-30 Ekim Antep tarafından gelen Fransız birlikleri yanlarında gelirken savaş taktiklerini en ince ayrıntısına kadar öğrettikleri lejyoner Ermeni birliklerini yanlarında getirdiler. 2000 Ermeni birlik resmiye giren ama öbür taraftan en az bir 5000 kadar daha lejyoner Ermeni birlikleri vardı. Hedef netti. Maraş bölgesinde Türkleri katledecekler. Bir noktada günümüzün tabiriyle plebisit ilan edip burada bir demografik gücü ele geçirdiklerini ilan edip bir Ermeni krallığı kurmaktı. Fransızlar bir Türk gencine işkence eylemişler. Ermenilerle beraber Sütçimam'ın dayısının oğlu Tiyekluoğlu Kadir. Sol kolunu, sağ bacağını kesmişler. Kulaklarını kesmişler, gözlerini oymuşlar. Ve kalbini açmışlar, kalbine kadar bıçak saplaya kaçmışlar. Hemen şehrin batısında bulunan Fındıcak'ta bir gecede 4000 Müslümanı katlettiler. Fransız ve Ermeni zulmüne dözmeyen yerli insanlar ayağa kalktı. 22 gün ve 22 gece devam eden mübarize 11 Fevral 1920 ilde Fransızların Ermenilerle birlikte şehri terk etmesiyle neticelendi. 12 Fevral Maraş'ın azad olduğu gün oldu. Bu şücaete göre 1973 ilde Türkiye parlamentinin kararı ile şehrin adı Kahramanmaraş oldu. Maraşlılar İstiklal Savaşı'nda Anadolu'nun müxtəlif yerlerinde, o cümleden Çanakkale'da, 1918 ilde Bakının azad edilmesinde Azerbaycanlılarla çiğin çiğine vuruşublar. 44 günlük vətən müharibəsində bütün Türkiye kimi mənəvi desteği əsirgəmirdilər. Bu şehir dostunu da düşmanını da yaxşı tanıyır. Arxamızda gördüğünüz Xocalı Parkı, Kahramanmaraşın rayonunda, Afşin rayonunda Qarabağ Parkı. Bunlar hamısı Kahramanmaraş'ın ve Kahramanmaraşlıların Azerbaycan'a olan sevgisini ve bir millet iki devlet dediğimiz ülkelerimize olan kardeşlik hissinin bir numunesidir, göstergesidir. Merkez 7815 konuşuyor. 5 binacağını karşısına yavaş konduktan yere bir olur efendim. Şu açık. Beyazıt'ın mahallesinde çok sayıda bina yıkıştırmadı. Yılındaki tatlı park bunlar tamamen yıkılmış durumda. Ötən il 6 fevralda Qəhrəman şəhər dəhşətli zəlzələnin mərkəzi kimi ən çox dağıntı və insan tələfatının qeydə alındığı bölgələrdən biri oldu. Əsrin fəlakəti qədim şəhəri bir daha sınağa çəksə də, heç bir zaman kəsiyinə sığmayan əzəli və əbədi qardaşlıq bu sınaqda mən də varam dedi. Sevincinin həddi hüdudu yoxdur. 9 gündən sonra 2 nəfəri sağ çıxarmağa nail oldular. Bu sınaq qardaşlığımızı daha da möhkəmləndirdi. İndi zəlzələnin yerlə bir etdiyi Azərbaycan bulvarının yaxınlığında Azərbaycan məhəlləsi inşa edilir. Burada ümumi sahəsi 172.000 kvadratmetrdən artıq olan 1323 mənzil və ümumi sahəsi 40.000 kvadratmetrə yaxın olan 799 müstəqil iş yeri inşa olunur. Layihəni Azərbaycan Mənzil İnşaatı Dövlət Agentliyi ilə Türkiyənin Toplu Konut Tikinti İdarəsi birgə həyata keçirir. Qəhrəmanmaraşdakı Azərbaycan məhəlləsində tikinti işləri sürətlə davam edir. Azərbaycan dövlətinin 100 milyon dollarlıq dəstəyi ilə həyata keçirilən layihə çərçivəsində artıq bir neçə binanın təməli qoyulub, digər binalar üçün hazırlıq gedir, zəmin möhkəmləndirilir. Buradakı binaların zəlzələyə dayanıqlı olmasına xüsusi önəm verilir. Tikintidə yüksək keyfiyyətli materiallardan istifadə olunur. Önce zemin güçlendirmek için 15 ve 10 metre tam donatılı kazıklarımızla zemin imalatını yaptık. Daha sonra 1323 konut, 709 adet ticari alan ve Haydar Ali'ye ilkokul yapım işimiz tüm hızıyla devam etmektedir.
Azərbaycan məhəlləsində yaşayış və iş yerləri ilə yanaşı səhiyyə, təhsil müəssisələrinin tikintisi, mədəniyyət mərkəzlərinin yaradılması da nəzərdə tutulur. Arxamda gördüyünüz sahədə Heydər Əliyev məktəbinin tikintisi ilə bağlı işlər sürətlə davam edir. Məktəbin artıq bu ilin sentyabrında öz qapılarını ilk şagirdləri üçün açması gözlənilir. Azərbaycan məhəlləsinin tikintisi, ümumiyyətlə əsrin fəlakətindən sonra ölkəmizdən Türkiyəyə göndərilən yardımlar, iki ölkə arasındakı qardaşlıq münasibətlərinin növbəti təzahürü kimi qiymətləndirilir. Təxminimiz bir il içərisində burada 2000-ə yaxın bağımsız bölüm və içərisində dükkanların, iş yerlərinin, otellərin olduğu bir şəhir ayağa qalxmış olacaq. Bu şəhərin ən qiymətli yeri olacaq və ən gözəl yeri olacaq. Bundan dolayı şükranlarımızı şimdidən arz ediyoruz. Beləliklə, Qəhrəmanmaraşın timsalında və 104 illik tarixində dünyanın müxtəlif yerlərində, müxtəlif zamanlarda Fransız-Erməni bacılığının nələr etdiyi və Türkiyə-Azərbaycan qardaşlığının nəyə qadir olduğu bariz şəkildə görünür. Türkiyədə hesab edirlər ki, Qəhrəmanmaraşda yaradılan Azərbaycan məhəlləsi təkcə zəlzələ nəticəsində evsiz qalan insanların yeni yaşayış yerləri ilə təmin edilməsinə xidmət etməyəcək. Burada yaradılacaq kompleks eyni zamanda Azərbaycan-Türkiyə qardaşlığını tərənnüm edəcək, möhtəşəm bir abid olacaq. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan Televiziyasının Türkiyə bürosu xüsusi olaraq həftə proqramı üçün Qəhrəmanmaraş.